Nizami Kino Mərkəzində Azərbaycanda Belarus Mədəniyyət Günləri çərçivəsində keçirilən Belarus Kinosu Günlərinin açılış mərasimi oldu. Gözləmə siyahısı filmi tamaşaçılara təqdim olundu. Dram janrında olan ekran işi 2023-cü ildə istehsal olunub. Ləyaqətli və məsuliyyətli peşə sahibi olan həkimlərin həyatından bəhs edən film bu sənədin nə qədər çətin, həmçinin şərəfli olduğunu bir daha əks etdirdi. Azərbaycan tamaşaçıları üçün 4 film gətirmişik. Onlardan ikisi bədii, ikisi isə sənətli filmdir. Biz öz köklərimizi, adət-ənənələrimizi, mədəniyyətimizi kino vasitəsilə göstərmək istəyirik. Əminəm ki, Azərbaycan tamaşaçıları buna maraq göstərəcək. Azərbaycan filmlərinin nümayişinin də Belarusiyada təqdimatını səbirsizliklə gözləyirik. Tədbirdə hər iki ölkənin mədəniyyət və ictimai xadimləri iştirak edirdi. Azərbaycan Respublikasının Kino Agentliyinin direktor səlahiyyətlərini icra edən Orxan Fikrətoğlu kino günlərini əlamətdar mədəniyyət hadisəsi kimi dəyərləndirdi. Belarus filminin 100 ili əhatə edən ənənələrinin olduğunu və bu studiyada lentə alınan filmlərin hər zaman böyük maraqla qarşılandığını vurğulayaraq, Azərbaycan filmlərinin də Belarusda bu formada təqdimatının nəzərdə tutulduğunu qeyd etdi. Daha sonra Belarus Film Kino Studiyasının baş direktoru Yuri Aleksey kino günləri ilə bağlı təəssüratlarını bölüşdü. Belarus Mədəniyyət Günləri aprelin 4-nə dək davam edəcək. Bu çərçivədə Belarus Milli İncəsənət Muzeyinin Belarus rəssamlarının gözü ilə adlı sərgisinin nümayişi, eyni zamanda Belarus Xalq Sənətkarlıq nümunələri sərgisi və incəsənət ustalarının ifasında konsert proqramı da nəzərdə tutulub. Vüsaləmin Məsaidə, Elgün Eydarov, Zahir Hüseynov, Mədəniyyət Xəbərləri.